Buharda yarattığımız bir bölüm var, bir stasiya bölümüdür. Orada da əyləşmək olur, üzüm bağın kolunda. Bura Cənubi Qafqazın ən böyük meyvə şəhərləri və şərab istehsalçısı olan Azqranatadır. Marketlərdən süfrələrimizə gətirdiyimiz bu içkilər necə hazırlanır? Əsas təbii meyvə şirələrinin hamısı orada saxlanılır. Narda, digərlərdə saxlanılır. Almadır, narda. Axsu rayonunda yerləşən meyvə şirələri və şərab emalı zavodu 14 hektar sahəni əhatə edir. Zavodun illik istehsal gücü meyvə şirələri üçün 100 milyon qablaşdırma təşkil edir. Burada meyvə şirəsi üçün əvvəlcə meyvə qəbulu və emalı, daha sonra konsentrat hazırlanması prosesi gedir. Həmçinin aseptik çənlərdə meyvə şirələrinin saxlanılması, şüşə və tetrapak qablarının dolumu və qablaşdırılması sexləri, hazır və köməkçi xammalın saxlanılması üçün bölümlər də nəzərdə tutulub. Aseptika bölməsində Azərbaycanda cəmi 2 müəssisədə var, onlardan da biri bizik. Mövsüm ərzində qəbul olunan məhsul, meyvə şirəsi göndərilir bu çənlərə. Bir ilə qədər keyfiyyətini itirmədən, hər hansısa bir qızqırma və s. kimi proseslər getmədən bu çənləri həmin məhsulu saxlaya bilir. Zavodda həmçinin müxtəlif şərablar, viski, konyak, rakı, meyvə araqları və vodka istehsal edilir. Zavodun illik istehsal gücü alkoqollu içkilər üçün 24 milyon butulka təşkil edir. Konyak ehtiyatı üzrə qızıl fondu Azqranatanın konyak ambarı adlanır. Niyə görə? Ona görə ki, burada ən yaşlı konyak spirtləri belə var. Ən yaşlı konyak spirti dedikdə 3 ildən 30 ilə qədər burada konyak spirtlərimiz var. Texnologlar baxdaşlı çəlləkləri bu formada sirkələyir ki, konyak məhsulu oksidləşsin. Yəni, konyak spirtinin yetişməsi üçün bu vacib amillərdən hesab olunur. Zavodun beynəlxalq şərab degustasiyası qaydalarına uyğun şəkildə dizayn edilmiş degustasiya zalında məsiyə gələn yerli və xarici qonaqlar burada dincəlir və müxtəlif şərablardan dadırlar. Şərabı keçəndə tökürsünüz şərabı, qalıq şərabı bura ki,